İbrahim İlyaslı yaradıcılığından bir yarpaq. Həsrətin ruhumu elə göy nədər, hər gün çağıraram dad ilən səni. Gözlərim ovulub düşər ovucuma, birdən görər olsa yad ilən səni. Mən sənə inincə dərə dağ oldu, çınar arzularım qol budaq oldu, qismətim dövrəndə qovrulmaq oldu, bağrı badaş sandım, o dilən səni. İbrahim İlyaslı, Qəm bəylər bəyi, Tanrıya aşkarın pünhandı nəyi, dünya ha dağılmaz sevgilim deyib, bir gündə çağırsam ad ilən səni. Bir gündə çağırsam ad ilən səni.